Hamıya salam, kanalıma hoş gelmişsiniz. Bugün biz kameraların autofokus növləri hakkında danışacağız. Rəqəmsal kameralarımızın autofokus menüsünde 3 adet fokus növü ve bunlardan ayrıca olarak bir fokus növü, manual fokus növü de mövcuddur. Manual fokus esasen göz ve el ile edilmiş fokus növünə deyilir. Bu daha çox zaman apararaq daha effektiv üsuldur. Digər fokus növləri isə Canon kameralarda one shot, all fokus ve all servo adlanır. Birinci olarak one shot haqqında danışmaq istəyirəm. One shot əsasən hərəkətsiz obyektlərin çəkilişində istifadə olunur. Bu zaman kameramız deklanşora basılan zaman bir dəfə fokuslanır. Əgər çəkdiyimiz obyekt hərəkət edərsə, yenidən fokuslama məcburiyyətinə qalırıq. Bu fokus növü digər fokus növlərinin effektivliyi ilə fərqlənir. İkinci fokus növümüz isə all fokusdur. All fokus əsasən çəkdiyimiz obyektin hərəkətlənmə ehtimalı yaranarsa bu fokus növündən istifadə olunur. Məsələn, budaqda oturan quşu çəkiriksə bu fokus növündən istifadə etməliyik. Bu fokus növü one shot fokus növünə görə daha yuxarı sürətlərdə baş verir, amma daha az effektivdir. Üçüncü fokus növümüz isə AI servodur. AI servo əsasən hərəkətli obyektləri çəkilən zaman istifadə etdiyimiz fokus növünə deyilir. Buna misal olaraq hərəkət edən avtomobili çəkən zaman, göydə uçan quşu çəkən zaman bu fokus növündən istifadə edilir. Bu fokus növü digər fokus növlərinə görə daha sürətli baş verir. Təxmini kameramız 2 qat daha sürətli fokus edir. Ancaq bu digər fokus növlərində daha az effektivdir. Çünki digər fokus növlərində əgər kameramız fokuslanmadan çəkilmirdirsə, bu fokus növündə kameramız fokuslanmadan belə çəkməyə hazır olur. Fokus növü əsasən davamlı çəkiliş modunda istifadə olunur ki, əgər kameramız düzgün fokus etməyibsə, digər görüntülərdə düzgün fokus etmə ehtimalı olsun. Bu qədər. Düşünürəm ki, videonu bəyənmisiniz. Videonu bəyənmisinizsə kanala abunə olmağı və videolardan xəbərdar olmaq üçün qoyub atmağı